Bizim müxtəlif şirkətlər məhsulların halallığına rəy vermək üçün dəvət edir. Biz də yerində məhsulun hazırlanması prosesini izləyirik. Modernaz xəbər verir ki, bunu Qafqaz Müslümanları İdarəsinin səlahiyyətli nümayəndəsi ilahiyatçı Hacı Şahin Həsəndi Kalbasa firmasını reklam etməsi ilə bağlı ittihamlara münasibət bildirərkən deyib. Tanınmış din xadimi Kalbasa şirkətini ziyarət etməsinin reklam olmadığını söyləyib. Bu reklam deyil. Mən ömrüm boyu reklamla məşğul olmamışam. Bundan sonra da birə bir fikrim yoxdur. Çünki bu fəaliyyət istiqamətimizə ziddidir. Qafqaz müsəlmanları idarəsində bu məsələ ilə bağlı komissiya var. Halallığı müəyyən etmək üçün din xadimləri yerlərdə müəssisələri ziyarət edir. Mən də həmin komissiyanın üzvüyəm. Burda təəccüblü bir şey yoxdur. Dünyanın bütün yerlərində din xadimləri bu məsələ ilə bağlı rəy verir. Təbii ki, məhsulun digər standartlara uyğun olub-olmamasını digər qurumlar müəyyənləşdirir. Qeyd edək ki, sosial şəbəkələrdə tanınmış din xadimi Hacı Şahin Həsəndi, Hacı Sulxan Məmmədli, Hacı Eldayaq Hüseynov və Hacı Natiq İsaevin Qapaza məhsullarını şirkətini ziyarət etməsi bilmənalı qarşılanmayıb.